Biz bugün sizlərlə elektron cədvəllə bağlı belə bir suala baxacağıq. İlk öncə sualımızın şərtini oxuyaq. Elektron cədvəl fraqmenti verilmişdir. A1 xanasına hansı tam qiymət yazılmalıdır ki, hesablamalardan sonra A2, C2 diapazonuna əsasən qurulmuş diaqram şəkildəki kimi olsun. Yəni burada bizim bu diaqramımız hansı xanalar əsasında qurulub? A2 və C2 xanalar, yəni A2-dən C2-yə kimi xanalar əsasında belə bir diaqram qurulub. Deməli, bizim diaqramımızın birinci payı A2, sonra B2 və sonuncu isə C2-dir. Və daha sonra biz A2-dəki düstura baxırıq. Deməli, A2-də belə bir düstur verilir. B1 nədir? B1-in yerinə də nə yazılıb burada? A1 bilinmədiyi üçün x-dır. 2x üstəgəl 9 kimi bunu yaza bilərik. Deməli, B1-in yerinə yazdıq 2x üstəgəl 9. Sonra üzərinə gəlirik. 2 vurulsun nə? C1 xanasındakı qiymət. Bu da edir 4. Daha sonra isə bunu nəyə bölür? 3-ə bölür. Sonra keçirik nəyə? B2-yə. B2-nin qiyməti zaten bilinir 36. C2-də isə nə yazacağıq biz? C1, 2. Üzərinə gəlirik. A1 də nədir? X. Yəni ədəd bilinmir. Və biz bu diaqrama baxdığımız zaman burada görürük ki, A2 ilə C2 bir-birinə bərabərdir. Deməli, 2x 9 üstəgəl 4 böl 3-ü nəyə bərabər edir? 2 üstəgəlsin x-a. Və bu zamanda 2x üstəgəl 13 bərabərdir 6 üstəgəl 3x. Və bu da edir nə? 7 bərabərdir x. Deməli, bizim x-imizin qiyməti 7-dir. Yəni, A1 xanasında hansı qiymət olur? 7 qiyməti olur. Burada doğru variant B variantıdır.